Sümük sağlamlığını korunması üçün D vitamininin olması vacibdir. Kifayət qədər D vitamini olmadıqda sümüklər nazik, kövrək və ya qeyri-formal ola bilər. Vitamin D çatışmazlığı uşaqlarda raxit, böyüklərdə isə osteomalasiyanın qarşısını alır. Həkim-terapevt Zakir Quliyevin sözlərinə görə D vitamini qəbul etməyin əsas yolu günəşlənməkdir. D vitamini sintezi üçün birbaşa günəş şüaları olmazsa olmazdır. Belə ki, günəş şüalarının dəriyə təması nəticəsində dəridə D vitamini sintezlənir. Yəni biz D vitamini normal bədəndə olması üçün, sintezlənməsi üçün günəşə ehtiyacımız var. Mütəxəssislərin sözlərinə görə düzgün günəşlənmə olmazsa əks təsir ortaya çıxar. Bəs necə edək ki, gün vurma olmadan D vitamini qəbul edə bilək? Günəş şüalarının yer kürəsinə düz buzaq altında gəldiyi saatlar günəşlənmək üçün tövsiyə olunan saatlar deyil. Bu saatlarda günəşlənmə birbaşa dəriyə zərər verər, gün vurma baş verə bilər. Günəş şüalarının yer kürəsində meyilli olaraq gəldiyi saatlar isə daha çox tövsiyə olunan saatlardır ki, ölkəmiz üçün bu saatlar səhər 11-ə qədər və axşam 5-dən sonradır. Yəni, biz günəşlənəcəyik isə saat 11-ə qədər günəşlənməliyik və axşam 5-dən sonra günəşlənməliyik. Bu aradakı intervalda günəşlənərsək, dəri yanıqları daha çox olar, gün vurma halları daha çox müşahidə olunur. Və hətta gələcəkdə dəri xərçəngi riski də artmış olar. Həkim-terapevt gün vurma simptomlarından da söz açdı. Gün vurma birbaşa günəş şüalarının beyin damarlarından təsiri nəticəsində ortaya çıxan simptomlardır. Buradakı simptomlar ən adi bir bulantı, qusma, halsızlıq da ola bilər. Hətta bəzən də vəziyyət daha da kritikləşir. Xəstənin huşunun itməsinə, tənəffüsün dayanmasına qədər gətirib çıxarda bilər. Qeyd edək ki, gün vurma halının qarşısını almaq üçün günəşlənmə saatlarına diqqət etməli, açıq rəngli geyimlərə üstünlük verməli, şapka və günəş eynəklərindən istifadə edilməlidir.